Fevralın 24-də Azərbaycan Dillər Universitetində Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinin Nəsimi rayon qeydiyyat şöbəsi və Azərbaycan Dillər Universitetinin birgə təşkilatçılığı ilə Xozalı soyqırımının 25-ci il dönümünə həsr olunan tədbir keçirilib. Xarici ölkələrin respublikamızdakı səfirliklərinin nümayəndələri, Ədliyyə Nazirliyinin Nəsimi rayon qeydiyyat şöbəsinin əməkdaşları, Nəsimi rayonundakı 46 saylı orta məktəbin müəllim və şagirdləri, eləcə də Azərbaycan Dillər Universitetinin professor, müəllim və tələbə heyətinin iştirak etdiyi tədbirdə soyqırımında həyatını itirən soydaşlarımızın əziz xatirəsi yad edilib. Daha sonra Azərbaycan Dillər Universitetinin rektor vəzifəsini icra edən professor Əfqan Abdullayev Azərbaycan xalqının 200 il ərzində davamlı olaraq erməni millətçi şovinistlərinin etnik təmizləmə və soyqırımı siyasətinə məruz qaldığını söyləyib. Professor xalqımızın tarixi torbaqlarından qovularaq qaçqın və məcburi keçkinə çevrildiyini bildirib. Bütün bunların ermənilər tərəfindən kütləvi qırğınlarla müşahidə olunduğunu vurğulayıb. O qeyd edib ki, 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Ermənistan hərbi birləşmələri 7 min əhalisi olan Xozalı şəhərində genosid aktı həyata keçirib. Daha sonra tədqiqatçı jurnalist Xozalı sakini Səriyə Müslümqızının ssenarisi əsasında lentə alınan və soyqırımı əks etdirən Onlar Heç Vaxt Böyüməyəcəklər adlı sənədli film təqdim olunub. Dünyada çoxlu sayda kəndlər, şəhərlər var. O şəhərlərdən biri də Xocalı idi. Düz 25 il bundan öncə, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə bu şəhər yer üzündən silindi. Rəsmi rəqəmlərə görə o gecə 613 nəfər şəhid oldu. Onlardan 63-ü uşaq, 106-sı qadın, 70-i qoca idi. 8 ailə isə tamamilə məhv edildi. 25 uşaq hər iki valideyni, 130 uşaq valideynlərindən birini itirdi. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərdən 76-sı uşaq idi. Ədliyyə Nazirliyinin Nəsimi rayon qeydiyyat şöbəsinin rəisi vəzifəsini icra edən Aynur Sabitova Xocalı faciəsi zamanı soydaşlarımızın mütəşəkkil erməni quldur dəstələri tərəfindən soyqırıma məruz qalmasından söz açıb. Sabitova törədilən vəhşiliklərin görünməmiş miqyas aldığını, bütöv bir şəhərin yerlə ihsan edildiyini, lakin bu qanın yerdə qalmayacağına əmin olduğunu vurğulayıb. Sabitova əmin olduğunu bildirib ki, Xocalı soyqırımının günahkarları layiqli cəzalarını alacaqlar, çünki bu dəhşətli cinayət cəzasız qala bilməz. İnsanlıq tarixinə ən qorxulu kütləvi terror aktlarından biri kimi daxil oldu. Sonda Qırmızı Qar adlı ədəbi bədii kompozisiya nümayiş etdirilib. Bizə rəhmət gətirsin.